Kanal 13 Azərbaycan tamaşaçıları üçün hər zaman aktual olan Gürcüstan maşın bazarından reportaj hazırlayıb. Qonşu ölkənin ən böyük bazarlarından biri olan Rustavi maşın bazarında olan əməkdaşlarımız maraqlı halların şahidi olub. Belə ki, maşın alverçilərin əksəri həm yerlərimiz idi. Alverçilər bildirdi ki, 3 ay bundan öncə Gürcüstan daxil olan maşınlar üçün gömrük rüsumu bağlaşdığına görə maşınların qiymətində azı 2 dəfə bağlaşma müşahidə olunub. Yaş verim ki, bu karakter tutulur. Neçədir? $4000 satır. Kakoy qod maşını. Əmuqa! Əmuqa! Rastamoşka. A biz Rastamoşka skoyku sol takıyım. Это уже Rastamoşka. Можно уже здесь покупать и ездить, да, здесь? Да, конечно. А год какой? Второй. 2002, да? Спасибо. Gördüyünüz kimi 3-5 yılan zeyri suçanı sağda $4000 satın lazım. Aparmak hibrit maşınlar var. Qeyd edək ki, Rustavi bazarında ən çox Yaponiya istehsalı olan maşınlara rast gəlinir. Bu maşınların əksərində hibrit mühərriki olduğuna görə onlar çox sərfəli hesab olunurlar. Avtomobilləri daha çox gürcülər alır. Azərbaycanlı müştərilər isə əsasən alman markaları ilə maraqlanırlar. İli 2005-ci ildən yuxarı olan ən ucuz alman maşının Rustavi bazarında azı 2500-3000 ABŞ dollarını almaq mümkündür.